Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasında ölkəmizin əmək hüquqları sayəsində təcrübəsini öyrənmək məqsədi ilə Bakıda səfərdə olan Qırğızıstan Həmkarlar İttifaqları Federasiyasının nümayəndələri ilə görüş keçirildi. Görüşdə dinamik inkişaf edən Azərbaycan-Qırğızıstan əlaqələrindən danışıldı, yüksək səviyyəli səfərlərin və imzalanan sənədlərin əhəmiyyəti qeyd edildi. Tədbirdə həmçinin Azərbaycan Həmkarlar İttifaqlarının fəaliyyəti barədə məlumat verildi, üzvlərin əmək, sosial və iqtisadi hüquqlarının müdafiəsi, layiqli iş şəraitinin təmin olunması istiqamətində görülən işlərdən, tətbiq olunan yeniliklərdən və həyata keçirilən layihələrdən bəhs olundu. Qeyd edildi ki, Əmək və Sosial Münasibətlər Akademiyasının ixtisas artırma və kadrların inkişafı mərkəzində təlimlər və ixtisas artırma kursları, əmək hüquqları, əməyin mühafizəsi və digər mövzularda maarifləndirmə tədbirləri keçirilir. Qırğızıstan Həmkarlar İttifaqlarının nümayəndələri də mərkəzdə təşkil edilən informasiya təhlükəsizliyi, süni intellekt və əmək hüquqlarına dair təlimlərdə iştirak edəcəklər. Qırğızıstan Həmkarlar İttifaqları Federasiyasının sədri Muradil Cumadildi Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası ilə əlaqələrin inkişafı istiqamətləri ilə bağlı fikirlərini bölüşdü. Görüş çərçivəsində Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası və Qırğızıstan Həmkarlar İttifaqları Federasiyası arasında əməkdaşlıq haqqında anlaşma memorandumu imzalandı. Sonra qonaqlar Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasında çağrı mərkəzinin fəaliyyəti, kurort turizm informasiya mərkəzində yollayışların verilməsi prosesində tətbiq olunan yeniliklər, eləcə də əməyin mühafizəsi və hüquqi yardım mərkəzi ilə tanış oldular.